Kanalımız Erməni Dağları tərəfindən şikayət olunur. Videonu bəyənin, kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsinlər. Rəylərdə Xocalı Azərbaycandır yazmağınızı xahiş edirik. Şəhidlik zirvəsinə çatdı. Mənim balam bu bayraq uğrunda getdi. Mənim balam şərəfli öldü. Mən qürur duyuram ey balamla. Qürur duyuram Seymurumla. Nə gözəl öldü balam. Nə gözəl şəhid oldu balam. Qürur duyuram. Özüm öz əlimlə göndərdim balamı. Dedim göt torpağına qoru balam. Göt torpağına qoru balam. Mən Azərbaycanda yaşamıram. Ayın 18-ci Qardaşım mənim çıxacaq aeroporta qarşılama, 18 gün gəldim mən. Mən axşam 11-də gəldim, o 4-də gelibdi. Bunu görmədim. Sabah səhərdə özümüz bu xəbəri gördük televizorda, amma ad familiya yox idi. Bir yarım saatdan sonra xəbər gəldi. Gecə bir radələrində mesaj yazmışdı ki, biz çatırıq, ucaya telefonları yığışdırırıq. Məlumat verəmirlər də onlar. Xəbərləyəcəm, hər şey yolundadır. O mesajdan 2-3 saat sonra olubdu, yəni çox çəkməyibdi bu hadisə. Mənim üçün qürurdur. Başqa heç bir sözə ehtiyacı yoxdur yani. Seymurun arzuları yarımçıq qaldı. Toysuz, nişansız getdi. Ömrü çox qısa oldu. Amma bu... Onun bu demək deyil ki, o qısa ömrü ilə amma böyük ada şərəfə layiq oldu. O şəhid oldu. Şəhidlik adı mübarək olsun balamın. Bacımın balası fərq etmir mənim balam. Allah bütün şəhidlərə rəhmət eləsin, Seymur da içində. Yedisən heç nə demirdi. Nə vaxt oldu, o deyirdi ki, ancaq mən vətən yolunda. Mən vətən yolunda. Ona nə vaxt deyirdi ki, toy elə, deyirdi, tam Qarabağ azad olacaq. Mən gedib doğma atamın, özümün yox, babamın atamın Cəbrayında. Toy edəcəm və onda görəcəsiniz ki, mən bilim ki, bütün Azərbaycan Qarabağ torpağı azad. Deyib Azərbaycanın üç rəngli bayrağı, harada dalğalanır, orada qulluq eləməyə hazırdır.